Oktyabrın 14-dən 22-sinədək Soçida təşkil olunacaq 19-cu Beynəlxalq Gənclər və Tələbələr Festivalında Azərbaycandan 170 gənc iştirak edəcək. Festivalda təmsil olunacaq dövlətlərin rəsmi nümayəndələrinin Moskvada keçirilən görüşündə bu barədə məlumat verilib. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. Azərbaycanın da təmsil olunduğu festivala bu dəfə 150 ölkədən 20 minə yaxın gənc qatılıb. Forumdan əvvəl Moskvada keçirilən görüşdə qeyd olundu ki, 19-cu Beynəlxalq Gənclər və Tələbələr Festivalı bu dəfə sülh, həmrəlik və sosial ədalət, biz imperializmə qarşı mübarizə aparıq, keçmişə hörmətlə gələcəyimizi qoruq şüarı altında təşkil olunacaq. Toplantıda iştirak edən Gənclər və İdman naziri Azad Rəhimov məlumat verdi ki, ölkəmiz adından sözü gedən festivalda 170 gənc iştirak edəcək. Onlar arasında Rusiyanın Azərbaycanlı Gənclər Təşkilatının üzvləri, ali təhsil ocaqlarının tələbələri, qeyri-hökumət təşkilatlarının nümayəndələri var. Rusiyada ən böyük, ən iri Azərbaycan gənclər təşkilatı, Amor təşkilatıdır. Leyla xanımın rəhbərliyi ilə burada böyük və çox maraqlı işlər aparılır və əsas təşkilatın qabağına qoyulan məqsəd Azərbaycanda yaşayan gənclərin Rusiyanın cəmiyyətinə inteqrasiyasıdır. Və biz belə düşünürük ki, Amor təşkilatı bu əsas məqsədi həm də çatıbdır. Tədbirdə qeyd olundu ki, bu cür festivalların keçirilməsi gənclər arasında qarşılıqlı anlaşma, bir-birini yaxından tanıma və dostluq münasibətlərinin qurulmasında vacib rol oynayır. Festival zamanı bir araya gələn gənc biznesmenlər, siyasətçilər, elm adamları, idmançılar, bir sözlə müxtəlif peşə sahibi olan minlərlə gənc idman yarışlarının, siyasi diskussiyaların, konsert proqramlarının iştirakçısı olacaqlar. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.